Herkese salam dostlar. Bugünkü videomuzun mövzusu Sovet istehsalı Zessu 23-4 Şilka özü yergen zenit topudur. Zessu 23-4 Şilka özü yergen zenit topu ordu birləşmələrini aşağıdan uçan təyyarə və helikopterlerden qorumaq üçün nəzərdə tutulub. Zessu 23-4 Şilkanın yaradılmasına 1957-ci ildə başlanılıb. Qurğu 1960-cı ildə tamamlanıb. Qurğunun istehsalına 1964-cü ildə başlanılıb. Qurğunun istehsalı 1964-cü ildən 1984-cü ilə qədər davam edib. Zessu 24-ün istehsalı 1984-cü ildə dayandırılıb və o vaxt silahlanmaya yeni daxil olmuş, daha güclü və iri çaplı topla təhciz olunmuş 2K22 Tunguska ilə əvəz olunub. Zessu 23-4 Şilka silahlanmaya 1965-ci ildə daxil olmasına baxmayaraq, hələ də bir çox ordunun silahlanmasında aktiv şəkildə istifadə olunur. Həmçinin Zessu 23 bir sıra qaynar müharibələrdə iştirak edib. Misal üçün bura Vietnam müharibəsini, İran-İraq müharibəsini, Əfqanistan müharibəsini, Rus-Çeçen müharibəsini, Rus-Gürcistan müharibəsini, Suriya müharibəsini, 1-ci və 2-ci Qarabağ müharibəsini və hal-hazırda davam edən Rus-Ukrayna müharibəsini eləcə də digər müharibələri daxil etmək olar. 2-ci Qarabağ müharibəsi zamanı şilkalar həm ordumuz, həm düşmən tərəfindən istifadə olundu. Nəticədə ordumuz düşmənin bir neçə ədəd şilka qurğusunu məhv etdi, bir neçə ədədini isə ələ keçirdi. Şilka qurğusu tırtıllı şah üzərinə quraşdırılıb, nəticədə çətin ərazi relyefində tank birləşmələrlə birlikdə rahat hərəkət edə bilir. Qurğunun heyəti 4 nəfərdən ibarətdir. Qurğunun çəkisi 19 tondur. Qurğu 380 at gücündə dizel mühərik ilə təhciz olunub. Qurğunun maksimum sürəti saatdə 50 km təşkil edir. Qurğunun hərəkət mənzili isə 450 km-dir. Şilka qurğusu 23-152 mm çaplı, 4 lüləli AZP-23 Amur avtomatik topla təhciz olunub. Bu sayədə qurğu üstün atəş sürətinə malikdir. Top eyni anda 4 lülənin hamısından atəş aça bilir. Topun sursat dəstinə 2000 patron daxildir. Qurğu topunu şavqülü mənfi 4 müsbət 85 dərəcə, üfüqü 360 dərəcə toşlaya bilir. Top dəqiqədə 3400-4000 atış eləyə bilir. Qurğunun effektiv atəş məsafəsi 2500 metr. Maksimum atəş məsafəsi 4000 metr. Effektiv atəş hündürlüyü 1500 metr. Güllənin çata biləcəyi maksimum hündürlüyü isə 2500 metrdir. Güllənin düşə biləcəyi maksimum uzaqlıq isə 8 km təşkil edir. Zessu 23 şilkalar həm hava hədəflərinə atəş aça bilir, həmçinin yer hədəflərinə atəş açaraq zirehli birləşmələrə atəş dəstəyi verə bilir. Şilka qurğusu 1L33 hədəf aşkarlama atəşi idarə etmə radarı ilə təhciz olunub. Qurğu bu radar vasitəsilə hava hədəflərini aşkarlaya və 23 mm çaplı zenit topundan atəş aça bilir. Şilka qurğusunun müxtəlif versiyaları var, bunlardan biri Şilka M versiyasıdır. Şilka M qurğusu yeni çox funksiyalı radar qurğusu ilə təhciz olunub. Bu radar qurğusu hava hədəflərini 20 km məsafədən aşkarlaya, 15 km məsafədən izləyə bilir. Qurğu həmçinin optik hədəf aşkarlama sistemi ilə təhciz olunub. Sistem 10 km məsafədən hədəfləri izləyə bilir. Qurğu həmçinin 4 ədəd zenit raketi ilə təhciz olunub. Belə dostlar, mənim sizə Zessu 23 Şilka haqqında çatdıracağım bunlar idi. Video xoşunuza gəldisə bəyənməyi, kanala abunə deyilsinizsə abunə olmağı və şərhlərdə öz fikirlərinizi qeyd etməyi unutmayın. Gələn videolarda görüşənə dək hələlik.